Bu yerdə insanların taleyi, e, necə deyirlər, təhlükədədir, risk altındadır, onlar həlak olurlar. Jurnalistlərin Kəlbəcərdə tank kələhinə minaya düşərək həlak olması qırmızı xəttidir. Bütün beynəhaqq təşkilatlar bu məsələyə münasibət bildirməlidilər. Bu sözləri qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Agentliyinin sədri Əziz Əzayquliyev reala müsahibəsində bildirdi. Bu beynəhaqq təşkilatlar bizi nəyə sövq edirlər? Mən onu anlamıram. Yəni bir tərəfin sülh istəyirlər, əmnəmanlıq ünbərfa olunmasını isteyirlər. Digər tərəfdən yenə də Ermənistan diplomatiyası da motiv edirlər, ona qarşı hər hansı bir çağırış da burunmurlar, hər hansı bir tələb irə silmirlər. Ona görə də mən isə belə deyirəm ki, artıq jurnalistin hərəkəti olması, məsələn, bu artıq qırmızı xətt idi. Mən gözləyirəm ki, biz ümumiyyətlə cəmiyyət olaraq biz gözləyirik ki, Human Rights Watch, nəbilmə Amist International, Freedom House, ə, sonra sərhədsiz reportyorlar və digər bu kimi təşkilatlar hansı ki Rus fəaliyyətində daimi insan hüquqlarını gücləki müdafiə edirlər, güc jurnalist hüquqlarının müdafiəsi ilə bağlı, onların dəyər ki, maraqların qorunması ilə bağlı fəaliyyət göstərirlər. Onlar mənə isə bildirirəm ki, çox dərhal qeyri-şəxsi Bunla münasib bildirmələr pisleməli Ermənistan bu cinayətini və Ermənistandan dərhal xəftələrin alınıb Azərbaycanə verilməsini tələb etməlidir. Əks təqdirdə onlar onsuz da heç bir açıq dövrdə ictimai etimada maliyyətli idi. Amma bunlar bunu etməsələr, xüsusilə ATİB-in həmşedər ölkələri və deyək ki, aidiyyətli qurumlar, Avropa parlamenti hansı ki, bir neçə ki bundan öncə Azərbaycanın çox xassı və ədaləti bəyənmət qabiliyyəti, diqqətlənmə qabiliyyəti. Yani Onlarda biz gözləyirik. Onu da gözləyən özünüzsüz. Siz baxaq görə doğrudamı siz həqiqətən bu dəyərlərə, bu bəşəri prinsiplərə siz hörmət edirsiniz, yoxsa ikizləsüz, yoxsa Erməni lobisinin əlində ailəsiz, oyuncaqsınız. Qeyd edək ki, baş vermiş hadisə ilə bağlı bir çox qurumlar tərəfindən müxtəlif beynəlxalq təşkilatlara müraciətlər ünvanlanıb.